Salam hörmətli izləyicilər. Bugünkü mövzumuz malların alışının, yəni ambara mədaxilinin rəsmiləşməsi qaydası haqqında olacaqdır. Gördüyünüz kimi, alıcı və satıcı ilə münasibətdə malların alışının və tam ambara mədaxili zamanı bütün sənədləşmə mexanizmi hər iki tərəf üzrə bir ardıcıllığı burada görsənibdir. Qeyd edək ki, bax, sol tərəfdə alıcıdır, sağ tərəfdə satıcıdır. Biz ümumiyyətlə bu prosesin hansı hallarda necə rəsmiləşməsi lazımdırsa tam geniş bir burada çıxış edəcəyik. Və qeyd edək ki, məsələn, ola bilsin ki, müəyyən bir xırda alışlar olsun. Xırda alışlarda bu sənədlərin bəzilərinə ehtiyac olmayacaq. Biz ona görə ümumi şəkildə danışacağıq. Və burada gördüyümüz kimi, alıcı hər şeydən əvvəl hər hansı bir mallara ehtiyacı olduğu zaman ilk növbədə satıcıya sifariş göndərir. Alıcı, daha doğrusu, sifariş sorğusu göndərir. Yəni, sifarişdə göstərir ki, mənə filan mallara ehtiyac vardır. Xahiş edirəm, həmin malların sizdəki təklifini göndərin. Satıcı da sifariş sorğusunu qəbul edir və uyğun olaraq satıcı təklif paketini göndərir və alıcı təklif paketini qəbul edir. Bu proses qeyd edək ki, müəyyən tender proseslərində və iri alqı-satqı prosesində olur. Məsələn, biz deyək ki, xırda alqı-satqı proseslərində bu əməliyyatı yerinə yetirməsək de olar. Sadəcə bir telefon məlumatı ilə də bu proses ola bilər. Yəni, bu sənədlərin olmaması müəssisədə ciddi çox pozuntusuna gətirib çıxartmır. Artıq bu prosesdən sonra gördüyünüz kimi 3-cü mərhələdə alqı-satqı müqaviləsinin bağlanması vardır. Tərəflər artıq razılaşırlar. Razılaşma sənədi olan alqı-satqı müqaviləsi ilə gələcəkdəki alqı-satqı prosesini rəsmiləşdirirlər. Artıq müqaviləmiz olduqdan sonra, bundan sonra alıcı müəyyən müddətdən sonra bildiyimiz kimi malların sifarişini göndərir. 4-cü alış sifarişi göndərir. Alış sifarişi sənədi artıq ekranda görsənir. Həmin bu sifariş sənəd bildiyimiz kimi hazırda ciddi hesabat blankıdır. Bu ciddi hesabat blankı ilə sifariş sənədini satıcı tərəfə göndərir. Satıcı alış sifarişini qəbul edir və bundan sonra təbii ki, sifarişinə uyğun olaraq satıcı da malları göndərir və hər iki tərəf malların qəbul təhvil aktını imzalayırlar. Və malların qəbul təhvil aktı imzalandıqdan sonra əlbəttə ki, satıcı deməli, malın elektron qayma fakturasını göndərəcəkdir. Qeyd edək ki, əgər satıcı vergi ödəyicisidirsə, elektron qayma fakturanı mütləq göndərməlidir. Çünki əsas burada çox sənədi olaraq elektron qayma faktura tanınır və təbii ki, alıcı da elektron qayma fakturanı təsdiqləyəcək, qəbul edəcəkdir. Əgər burada satıcı vergi ödəyicisi olmazsa, o zaman sadəcə tərəflər arasında bu 6-cı sənədin yerinə alış aktı da imzalana bilər. Və bundan sonra artıq deməli, satıcı təhvil təslim prosesi baş verir, elektron qaymanı göndərdikdən sonra satıcı artıq ödənişi tələb eləyəcək alıcıdan. Və burada gördüyümüz kimi növbəti mərhələ, 7-ci mərhələ ödənişin tələbnaməsi, yəni invoice-u göndərir və alıcı da həmin invoice-u qəbul edir. Invoice-u qəbul etdikdən sonra bildiyimiz kimi invoice əsasən satıcının bank rekvizitləri görsənir. Əgər ödəniş kassa ilə həyata keçiriləcəksə, o zaman bu sənədə ehtiyac olmaya da bilər. Və deməli, ödəmə tələbnaməsi göndəriləndən sonra artıq 8-ci mərhələdə alıcı ödənişi həyata keçirir. Ödənişi ya ödəniş tapşırığı sənədi vasitəsilə həyata keçirəcəkdir, əgər kassa ilə ödəyəcəksə, kassa məxarici orderi vasitəsilə olacaqdır. Təbii ki, satıcı da pul qəbul elədiyi zaman o bank vasitəsindən qəbul edəndə bank çıxarışında bunu görəcək. Əgər kassa vasitəsindən qəbul edirsə, o zaman kassa mədaxil orderi yazacaq bu tərəfə və bu tərəfin kassa məxarici orderinə isə imza atacaqdır. Bundan sonra hər iki tərəf deməli kassa kitabına qeydlər aparacaqdır və əgər bankla baş veribsə ödəniş, kassa və bank hesabatlarına qeydlər aparılacaqdır. Və burada gördüyümüz sıralama ilə biz əgər əməliyyatlar həyata keçirsə, malların alınıb ambara mədaxili tam şəkildə rəsmiləşdirilmiş həyata keçiriləcəkdir, olacaqdır və beləliklə malların alış və rəsmiləşməsi qaydası haqqında bu qədər. Növbəti mövzularda görüşənə qədər sağ olun.